Əməkdar artist Erza Seyid Cəhan aylar öncə Qalmaqal yaşadığı Manaf Ağayev haqqında müzakirələrə səbəb olacaq açıqlamalar verib. Sənətçi ATV telekanalında yayımlanan ən yaxşısı show proqramında qonaq olarkən həmkarı İrəd duet oxumaq istədiyini açıqlayıb. Verilişin aparıcısı Mətanət Əlverdiyevanın Erza-ya ünvanladığı Manaf Ağayevlə yoxsa Nazim Pişyarı ilə diyet oxumaq istəyərdiniz. Sualına müğənninin reaksiyası belə olub. Manaf Ağayevlə diyet oxuyardım ki, o düz və haqq yoluna gəlsin. Bu diyetlə açardım onun sarı jilkasını. Nazim nə isə aram pis deyil. Amma o da üzdə tərifləyib arxada mənə gülənlərdəndir. Nazim estirada ifaçıdır. Tanrı deyir ki, günahsız yoxdur. Günahkarlar mən tərəfə gəlsinlər. Manafı öz tərəfimə çəkim ki, haqq məndədir, misalını anlasın. Bəzən mənə deyirlər ki, nə yəşim var manafta? Oxuyur, planı qazanır da, ifa edə bilmir. Heç nə demə ona.